Merci, merci. Ay tevekkül. Güney demiş, o boyda Tovuz'dan gelmişsen, o boyda Fransa'dan gelmişsen. Parfüm özünde kalsın. Bir tane çikolata. Ha? Gel görüm, geç otur orada. Geçir orada. Geç ay tevekkül. Siz kişiler var ha. Ama yok. Hayır. Ben kişiler de müdafiye etmeye karar almışım. Yok yok yok. Bazen vallahi Reşit Mahmudov demiş. Kadın var ki şeytan kimi papuç diker. Kalarsan veren. Ben kişilere yazığım gelir. Onlar bir kuyuya düştüse emin olun ki kadının rolü var. Ama siz kuyuya düşmediniz. Siz özünüzü kuyuya saldınız. Burada ailen uşağım var idi, düzdü. Harda da onlar indi. Zire kasabası. Mikrofonu yakın tut. Zire kasabasında. Zire kasabası. Onların yanındasın. Niye? Oğlun Reşid'i de taptım, sizi birleştirdim. Sonra ne baş verdi? Hoş geldin hanım. Bu stüdyoya çıkandan beri şey başladı. Başka problemler çıktı. Ne evime gidebildim, ne... Kadın seni kovdu. Niye bu senin geçmişin iyiydi? Bu senin geçmişin iyiydi. Kadın niye seni kovsun ki? Reşit senin evladın iyiydi. Kadın seni niye kovsun ki? Stüdyoya çıkandı adam bana takdir eladı. O zaman da içim, içine de telefonda kulağı astırdıp dedim içim. Yani astırdım. Niye takdir eladı? Sen Brilliant'la nese yani danışıp eledin ki? Yani onu da hiç danışmamıştım. Ay tevekkül, bəsdir de. Ben senin sesini Fransa'dan eşittim. Sen buradan koşulup Brilliant'a gitmişsin. Hayır, hoş geldin. Hayır, hoş geldin. Yani ben Rusya'ya gitmişim işlemeye. Yani fak var, subut var, notara gitmişim. Buradan Rusya'da gitmişim, şirkette işlemişim. Şirket bana vize atıptı. Fransa'ya? Yok, Şveçarya. Aha. Sen de oradan? Bəli, oradan getmişim. Demişsin ki, Brilliant, gel Brilliant günler keçirik. Hayır, orada elans olmayıbdı. Yani orada işlemişim ben bir yıl. Bir yıldan sonra bir da... Bir yıl Brilliant senin yanına gelmiyor. Hayır, orada işlemişim şirkette. Onda kızılıymış, Brilliant değilmiş. Ya da gümüş. Litviya'da orada işleyenden sonra tazdan özüm zenceladım dedim. Ben gelmişim burada işleyeceğim. Daha önce hansı bir ülkede işlemişsin? Lap birinci Litviya'da. He. Sonra oradan bize pardaş vesaire. Bu yoldaşın mı senin? Yoldaşın hansı da orada? Onu bana göster. Yadımdan çıkıp et. Gör niçeyle evvel olur. Ben orada yoldaşım orada yok. Hansı? O başı bak. Orada yoktu yoldaşım. He. Orada kardeşimi yoldaş. Demeli gittin İsveç'e. Bir yıl sonra da düşündün ki Paris'te bir brilliant var. O senin keçmişindir ve gittin oraya. Eyfel güllesine çıktın. Brilliant'a göre yok mu benim evladım da? Hem o gelip burada bana aktarıp tapmıştı. Yok aydın da evladını aktarmalısan yanında da olmalısan. Ama evladın senin keçmişin iyiydi. Keçmişinden imtina etsen de neynesen de bu senin karşında. Ama evde ailen uşağın oğlu ola. Ay tevekkül. Gidip o kadınlarla neynirsiniz siz? Ben o Hiziran hanımla kabak olubdu o hadisa. Özde birinci Hiziran'la gidip ben alanda da benim valideynlerim onların anasına da atasına da yani bir hele cep hop götürüp çıkıp gelmemiş. Yani onu bilirdi, o hadisanı bilirdi. Benim kardeşim Rami gidip orada hamz. Özde deyip benim kardeşim evlidi bak bilansı bunu atası da Allah'ım, anasına da hazırlık verir. Allah'ım. Demeli ay hürmetli tevekkül bey. Bəli bu senin keçmişin iyi. Ama hicrandan da qabaqdan baş verdiğini bilirəm. Ama artık senin ailen var idi. Resmi nikahın var idi. Resmi nikahını Hicran xanımla eləmişəm. Ay sağ ol. Aa, Fransa'da imam nikahımı qıldın sen de? Mən heç nə qılmamışam. Xeyr. Yaxşı. Ay Allah şok. Deməli, təvəkkül. Gedir bir il kalır orada, sonra bir de baktın ki Paris'tesin.
Ben Paris'e oraya gitmezsem, ben öyle böyle gitmezsem, hoş kadar. Aha, danıştın. Burada ne zaman bir evlatlarıma evdeymişemse, gidip orada aziyet saçıp, iş deyip gelip Dağıstan'da evdeymişem. Yani telefon da var, videoda da var, fark var. Ne zaman diktin? Kaydandan sonra. Oradan kaydıp gelip, 3-4 yıl. Gelip evi dikip bir de var. Bir de gidiyen. Demek sen gittin İsveç'e, işledin. Paris'e gitmedin. Paris'e gittim oğlumu görmeye. Gittin oğlunu görmeye. Aha sonra. Oradan kaydı bir şeyden sonra da. Oradan yani sen bir dakika gel dürüstçe danışaq biz size kömək edək. Deməli orada artık sen Brilliant'la anlaştın. Bəli. Ki biz siz bir yerde keçmiş sevgi oyandı ve bir keçmişte de onu sevdiğin Rəşid de sevgiden doğulduğu için siz artık hayat yoldaşınızı ondan ayrılacaksınız, brilliantla brilliantlı günlere çıkacaksınız, düzdü. Ve geldin Dağıstan'a. Vale. Neyin edin? Gelenden sonra oğluma ev diktim. Oğluna ev diktin, vale. Aha 4 il. İşledim de yani işledim. Yani işledin, vale. Orada tek kaldın. Demeli brilliant Paris'te, sen de Dağıstan'da. Yok, o gelirdi. Geldi brilliant da geldi. Oğlum da geldi, hamı ha. Bir yerde. Yani. Hamı bir yerde yaşadı. Vale. Neçe il bir yerde yaşadı? 3 yıl. 3 yıl. Buradaki hayat yoldaşından resmi nikahını pozdun mu? Pozulmadı. Ben birinci ara sırada kaçıp oraya gitmedim Brilliant Hanım. Brilliant bana zang geldi oradan. Dedi ki, yani ailenle çelenemse, yani aralık pozulmasın, evladınıza. Ben kardeşimin hem hayatında bir yıl bu bahçede durdum. Sırada kaçıp çıkıp gitmedim. Kaldım burada. Ne ancak zang gelirdim dedim ailemde, evladımda. Gelin beni görürse, keç üstünden yani sülhünle barışalım. Başladı anamı təhqir eləməyə, bacımı təhqir. Bu inci, hicran. Bəli, nicahlı qaldım. Aha, hicran. Təhqir elədi, tə gördüm ki, şey, amala gəlmir. Fikirləşdin ki, keçmişdə də sevgi var. Gedim, Avropa. Söhbət var, Avropadan gedmək xoş qədəm xanım. Gəzəcəm, brilliantlı günlər, bax. O brilliantlı günlərə çox ümid olmayın. Sərçələrdən yapışın. Qaranquşlar gəldi gedər. Ve 4 il orada. 4 ildən sonra brilliant ne oldu? Dağıstan'da ayrıldınız da ona mikrofonu yakın. Ayrılmamış, hayır. Hele ayrılmamış, hele görüşürsünüz. Oğlunuzla münasibətin necə? Yaxşı. Yaxşı. Oğlun nə deyir bu məsələ? Üstə də deyir, nə deyir? Buradakı ailəni tamamen itirdin. Bəli. Ona görə ki, mən itirməzdim, özü itirdi. O ki, sonra mən gəldim, oradan qayıdıb Azərbaycana gəldim. Gəldim, haqq hesabları buradan mən eşitdim. Gəldim, hansı haqq hesabları? Kül səpib, bunu mən bastırdım, belə filan sonra. Külü bəstirib? Koydum. Yani her şeyi, bu şey... Tatmıştı bana bu şeyi. Neter neter, neyiniyip neyiniyip? Kül getirip stüdyonun kabağına atıp diyorum ben bu tevakülü burada bastırdım, neyinadayım, ne koydum. Sonra o hak hesapları işlenen sonra dedim. Ay sana kurban, nece romantik anlar yaşanıp getirip demem stüdyonun önüne gülü atmış değil mi? Öyle işte bu. Serial. Ay vallahi. Gülü kim atmıştı? Yani Gülü hayat yoldaşı Hicran. Fransa'dan oğlu gelip aktarır, anasıyla gelipti. Hicran Hanım atıp Gülü bu kişi için. Bəli, kişi için ölüp de bastırıp stüdyo. Ha, yani kanalın qabağında. Tutardı da. Ayda tapın da o görüntüleri. Kanalın qabağında düzdü, qərənfilləri düzdü. Serial mövzusu da öz aramızda. Hoş geldin. Necə? Günleri herhalde güle benzedim. Yani. Ben de öyle pis günlerde yaşatmamışım hanım. Ona pis günlerde yaşatmamışım. Aziyet saymışım Bakıda. Zahmatla, dişimle, zırnağımla ev eşi yaramışım. Yaxşı, bəs birdenbire niye 4 ildən sonra? Birini deyirəm 3 ildən sonra. Mikrofon. Hə, necə? Yani bilirəm. Niye indi bax, indiki dərdini de görün mən. Mən çıxıb geldim Azərbaycana. Yanım anam xəstədir. Gəl, mən anamı görməliyəm də burada. Aha. Çıxıb geldim. Aya, mən xoş qədəm xanım. İstəsəydim onunla boşanmağa arıza yazıb özüm verərdim də, hər şeyi də bitirərdim də. Yani o şey gəlib burada elər şeylər eşitdim ki, mən oğamalandım. Yani bunu alkaş derdim ki, gedəm küçələrdə beyinlənəm, ev eşi eləməyəm, bunu pis vəziyyətdə qoyam gedəm. Yani, Yerdə dağındı, həyatda iki damdaş, mənim övladımdır ki, mənim övladımı görməliyəm. Hər halda nümunəvi həyat yoldaşı deyilsiniz.
Niyə ki? Yaxşı, niyə boşanmırsan ki? Niyə ki? Niyə mən yazmadım, kardeş. Boşanmanı mən yazmamışam. Yo, özü yazıb. Hə, yazıb mı? Boşanmışsınız mı indi? Boşanmamışam, özü yazıb verir. Yazıb mən verir. Mən ondan boşanma yazmamışam. İndi istəmirsən boşanmaq. Xeyr, sənin faktiki olan ailən o, Dağıstandadır belə. Burdadır. Burda Zaxıstı ailəm mənim burdadır. Siz nə yardan doyursunuz, nə ərdən Mən de hüquqşuna soruyorum. Xeyr, ilancı deyil. Eşidən təvəkkül var. De jure, de facto. De jure odur ki, kağızda burdadır ailəm var. Faktiki olaraq Dağıstanda ailəm var. Hala. Düzdür mü? Hala. Bu qadın da demək istəyir ki, faktı yuridikə çevir. Da, yəni, mənlə ailə deyilsən, onunla ailəsən. Mənlə boşanaq, onunla yaşa. Məntiqli deyil. Mən bununla yaşam oldu, qardaş. Yani onunla da yaşam Hər ikisini bir evdə yaşamaq. Siz mənə başa düşməzsiniz. Mən o... Başa düşdüm. Bülent xanımın yanında mən gedib yaşam eləməmişəm. Mən sadəcə oğlumun yanında olmuşam. Başa düşdüm də indi... İndi yoldaşınızla problem var. O oğlunuzu da bura gətirmək üçün, daimi sizin yanınızda yaşamaq üçün anası da olmalıdır onun yanında. Mənim burada çox. Gedib bu uşağın evinə gedə bilməz. O da sizin oğlunuzdur, başa düşməlidir də xanımda. Başa düşməlidir də sizin oğlunuzdur da. İndi sən nə eləmək istəyirsən? Tədəmə bu qardaşım, qoydum maşına. Sevda gəlib, gəlsin, keçsin Sevda içəri. Sevda buyurub, keçsin içəri. Təvəkkül, sən nə eləmək istəyirsən? Könül Cəfərova və Sevda xanım, gəlin, keçin içəri. Mənim oldu ki, mən heç nədən bir fakt çıxarmadan ortaya bir həftə olar, getmişim məhkəməyə, məhkəmə ideya çıxardır ki, heç bir qərarı olmadan mən məhkəmədə də qatil deyim ki, boşanmıram. Durdu o qatil dedi, boşan mərdası var, yaxşı var. Təvəkkül, indi bu qadından, bu hicrandan boşanmaq istəmirsən? Yox, mən birinci fikrim yox idi, xoş qadam xanım. Yox, indi boşanmaq istəyirsən bundan sonra, hə? Var. Valla, indi mən sənə bir şey deyim. Yəni, indi istəyirsən ki, buradakı uşaqları sənə göstərsin. İndi, deməli, birinci tanış olduğu qadından Rəşid adlı bir uşaq olur təvəkkülün. İllər sonra Fransada yaşadığını biz də bildik o da. Niyə? Çünki Fransadan bizə Brilliant xanım müraciət edib, uşağının atası təvəkkül axtardı. Biz də təvəkkülü tapdıq. Bax, gördüyünüz bu görüntülər sən axtarramda yaşandı. Sevinç gözyaşları axdı. Sonra Brilliant xanım və oğlu Rəşid qayıtdılar Fransaya. Təvəkkül bəy, bir də eşitdim ki, Fransaya qonaq gedib. Bir az sonra da eşitdim ki, artıq Təvəkkül bəy keçmiş sevgilisi ilə bir yerdə yaşayır. Və üstündən 4 il keçdi, hətta mən Fransada olanda məni Təvəkkül bəy evlərinə qonaq dəvət etdi ki, Naxçıvan dürməyi yeyim. Allah mənə nəsib etmədi. Allah mənə nəsib etmədi, yaxşı ki, nəsib olmayıb. Yoxsa bu dəqiqə Brilliant xanım boğazımdan tutub dürməyi geri istəyəcəkdi. Neysə. Və bir müddət sonra isə gördüyünüz kimi Təvəkkül bəy bizim studiyamızdadır, deyir uşaqlarımla görüşmək istəyirəm. Həyat yoldaşım icazə vermir, haqlıdırmı gəlib uşaqları görmək istəməkdə? Əlbəttə haqlıdır. Mikrofon var. Əlbəttə haqlıdır ata olaraq. Nə haqlıdır ata olaraq səndə? Övladların görməyə haqqı var. Amma övladlar da onu... Canım siz bilirsiniz, bir dəqiqə, mən hər zaman Gülnaz xanım qadınların yanındayam. Düzdür, o heç. Elə qadınlar var ki, yanında durmağa belə qadın olaraq utanırsan. Amma, əzizim, bir anlıq özümüzü qoyaq o qadının yerinə. Nə olur? Bir can, nə olacaqdır? Nə olur, atası düşür. Mən sənə bütün həyatımı həsr eləyim, sən də get bir dənə Fransada yaşayır deyə, get Brilliantın yanına. İndi öldürür mü səni? Bilsəm, o axtarıb tapdığım günə daşıyır. Ay, xoş qədəm xanım, ay, xoş qədəm xanım. Sağa da baxsaq, sola da baxsaq, o Brilliant xanımı deyən bərəm, Brilliant xanımla Bu kişinin, deyən, faktiki nikahlarının övladı var. Məcburdur, ən azından Brilliant xanımı qəbul eləməsə də, övladına görə bir görüşsün, eləsin. Amma ona görə ailə dağıtmaq falan, yəni düzgündür. Bu kişi tam haqlıdır. Kişidir də,
Əvvəlcə bir dənə hadisə olub, bir uşaq olub da. İndi yıxaq öldürək bunu. Mənə ailə donanım. Mənə ailə donanım. Yox, əvvəlcə olubdur da. Yox, əgər elə bir tüfeyli həyat yaşamaq istəyirsə, kiminsə balasını alıb bədbəxt eləməsin. Öncədən desin ki, mən səndən bezdiyim vaxtı gedəcəm, başqa bir qadınla yaşayacaq. Ondan da bir işləm uşaqım olacaq. Çox xahiş edirəm, bu yanaşmada kişilər bu dəqiqə hədsiz dərəcədə çoxdur. Bu qədər də ucuzluğa getmək, qadını ucuzlaşdırmaq olmaz. Məsələdən xəbər olun, sonra deyin. O da qadındır da. Məsələdən xəbər olun, sonra danışın. Burada məsələ başqa şeydir. Birinci növbədə Könül xanım, qadın da özünü ucuzlaşdırmasın. Onu tərk edib gedən, axtarmayan təvəkküllə niyə o qadın sonradan bərabər yaşayırdı ki, uşağını görüşdürəydi də, təvəkkül öz ailəsini qoyub onun yanına gedəndə qapını açaydı, deyərdi, təvəkkül, sən mənim uşağımın atasısan, amma sənin ailən var, körpələrin var, geridir. Ona görə qadın birinci növbədə özünü ucuzlaşdırmayacaq. Amma istənilən halda uşaqlarını görməyə haqqı var bunun, bu atadır. Yəni, bu adama nə olur olsun, yenə də uşaqlarını görməyə haqqı var. Burada qadın sadəcə olaraq intiqam hissindən qadın. Uşaqları əlində saxlamağa çalışır və uşaqların müqabilində qadın böyük səhv eləyir ki, uşaqlarını göstərmir. Nə hüquqi cəhətdən, nə psixoloji cəhətdən. Niyə qadınlar təyiləmişsiniz? Qadınlar sizin başınızın sadədən. Mən sizi hamınıza quzu kəsələm. Siz də bu da. Bu da yox, bu da yox. Bəli, siz müəllimdə. Ramil bəy deyir ki, kişidən neynəsə qalışdırmalıdır. Yəni, xeyr ola, başa düşmədim. Bir qadın bir kişi ilə münasibətə girəndə, əgər bilirdisə ki, onun ailəsi var, niyə ondan uşaq doğurdu? Burada qadın kişi mövzusu deyil. Bir də xahiş edəm, burada ruhiyyənin də necə uşaqlarını görmək haqqı olduğu kimi, bu cavan oğlanın da uşaqlarını görmək haqqı var. Tamamilə doğru. Hər kişinin, qadın kişidən getmək səbəb. Bir dəqiqə, ruhiyyə də uşaqlarını görmək haqqı var. O heç bir anlıq görmək haqqı var. Burada kişilər ancaq kişiyə haqq qazandırır. Yox, heç bir anlıq. Sən yaxşı eləmsən. Orada başqa şey yaxşı eləmsən. Düz açıq, üzr deyəcəm. Ona heç kim yaxşı eləmsən deyəcəm. Elə kişilər nəqazat olunmalıdır. Qadın kişi mövzusuna qalsa, qadınlar ümumiyyətlə, yox, bir dəqiqə, əgər biz, qadın, bir dəqiqə, Sevdə xanım, əgər biz qadın kişi etalonu qoyuruqsa, gəlin, dəyərli kollegamız da burada, gəlin belə danışaq. Birinci, biz hansı əsrin qadın kişi etalonu qoyduq? İkinci, qadın kişi etalonu milli mənəvi dəyərlə qoyduqsa, sizin mənlə hündürdən danışmağınız heç o sistemə uyğun gəlir. Tamamilə doğru. Üçüncü, dördüncü, beşinci, mən də sayacaq. Siz hüquqlə danışırsınız. Yox, yox, mən öz yanaşmamı deyirəm. Ona görə qayıdaq mövzuya, əgər qadın kişi böldünüzsə, bu dəqiqə mən başqa şeylə danışacağım, məcbur eləməyin. Belə gedir söhbət, bu qadın və kişi olmağına asıl olmayaraq, hər ikisi övladlarını görməyə haqqı var.